20-ci əsr Azərbaycan və Fars ədəbiyyatının görkəmli nümayəndələrindən olan Məhəmməd Hüseyn Şəhriyarın vəfatının 29-cu il dönümü ilə əlaqədar ədibin xatirəsi yad edilib. Ədəbiyyat institutunda baş tutan tədbiri giriş nitqi ilə Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti akademik İsa Həbib bəylə açaraq şairin həyat və yaradıcılığından, poeziya verdiyi töhfələrdən danışıb. Bildirilib ki, Fars və Azərbaycan dillərində şeirlər yazan Məhəmməd Hüseyn Şəhriyar dünyanın klassik şairləri arasında özünə məxsus dəstə xətti ilə seçilir. Onun dərin məzmunlu əsərlərində bəşəri humanist ideyalar, real və ideal aləm, insan taleyi, şəxsiyyət və zaman kimi fəlsəfi mahiyyət daşıyan problemlər əksini tapır. Qeyd edib ki, güclü emosional təsirə malik şeirləri ilə böyük şöhrət qazanmış Şəhriyar nəinki İranda, eləcə də Azərbaycanda, Türkiyədə və digər türk dilli ölkələrdə tanınıb. Onun yaşadığı məmləkətin sərhədlərini aşaraq başqa xalqların da qəlbini diqqətə gətirən şeirləri bu gün də sevilərək oxunur. Akademik sahibi Bəyli şairin anım gününə töhfə olaraq Ədəbiyyat İnstitutu tərəfindən ədibin bibliografik göstəricisinin hazırlandığını diqqətə çatdırıb. Vurğulayıb ki, Şəhriyarın həyat səhifələrini, yaradıcılığının önəmli məqamlarını, bədii irsin nəşr tarixini özündə əks etdirən bu dəyərli kitab ensiklopedik xarakterli bibliografik göstəricidir. O yeni nəşrin Azərbaycan-İran ədəbi elmi əlaqələrinin intensiv inkişafına təkan verəcəyinə əminliyini vurğulayıb. Qeyd olunub ki, Azərbaycan Respublikasının prezidenti yanında qeyri hökumət təşkilatlarına dövlət dəstəyi şurasının dəstəyi ilə çap olunan kitabın elmi redaktoru akademik İsa Həbib Bəyli, redaktorları Fəxrəddin Gözrə fəlsəfə doktoru Zakirə Əliyeva və əməkdar mədəniyyət işçisi Xuraman İsmayılova, tərtibçisi isə Azərbaycan Ədəbiyyatı Şöbəsinin aparıcı elmi işçisi Fəxrəddin Gözrə fəlsəfə doktoru Esmira Fuatdır. Tədbirdə institutun elmi işlər üzrə direktoru Mavini Professor Əlizadə Əskərli, kitabın müəllifi Fəxrəddin Gözrə fəlsəfə doktoru Esmira Fuat, filologiya elmləri doktorları İslam Qəribli, Asif Rüstəmli və digərləri çıxış edərək ustad şairin yaradıcılığından söz açıblar. Bildirilib ki, Məhəmməd Hüseyn Şəhriyarın vəfatı günü İranda rəsmi olaraq Ədəbiyyat və şeir günü kimi qeyd edilir. Sonda şairin həyat və yaradıcılığını əks etdirən çarx nümayiş olunub. Nigar Abbasova, Hüseyn Bayramov, Vaqif Vahabzadə, Elm TV.